Qarabağın bərpası konsepsiyasında abidələrin və muzeylərin bərpası ilə yanaşı, müasir tariximizi özündə ehtiva edəcək işğal və zəfər muzeylərinin yaradılması başlıca yerlərdən birini tutur. Zəngilanda 4-cü belə muzey kompleksinin əsası qoyulur. Zəngilan İşğal və Zəfər Muzeyləri Kompleksi layihəsinin əsas məqsədi müharibənin ətraf mühitə dağıdıcı təsirləri barədə məlumatlılığı artırmaqdır. Muzey kompleksi İşğal Muzeyi, Zəfər Muzeyi və dağıntılardan ibarət memorial parkdan ibarət olacaq. Zəngilan İşğal Muzeyi İşğal zamanı şəhərin və bölgənin məruz qaldığı vandallığın əyanı olaraq nümayiş etdirilməsi məqsədini daşıyır. Zəfər Muzeyi Azərbaycan xalqının 44 günlük vətən müharibəsi zamanı nümayiş etdirdiyi əzmkarlıq, rəşadət və peşəkarlığı əbədiləşdirən kompleks. Həmçinin qazanılmış qələbənin müasir təqdimat metodları ilə insanlara çatdıran məkan olacaq. Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərimizin əziz xatirəsini əbədiləşdirmək məqsədi ilə Zəfər Muzeyi binasının yanında qəhrəmanlarımızın adlarının qeyd olunduğu beton hasar formasında memorial lövhə qurulacaq.